İran görəndə ki, Azərbaycan ona yaxın durmur, getdi Ermənistanla dostlaşdı. Ermənistan İranın istehdanını yerinə yetirməyə başladı. Amma sonra Ermənistan müharibədə uzandan sonra bu İrana çox ağır gəldi. Biraz başladı bizə hədələməyə və s. Sonra gördü ki, İran əlib gedir, harop. Sığallayır. Sığallayır harobu. İsrail dronunu sığallayır. Orada da Türkiye deyir ki, özünü yaşamlar. Buna görə biraz özlərini yığışdırdılar. Amma indi də İranın vəziyyəti yaxşı deyil, nəyə görə? Ona bir diplomatiyada strateji səhvə getdilər. Nüvə başlığı, nüvə proqramında bərpa, müqavilənin bərpası danışıqlarında çox sərt mövqə tutdular. Amerikada çıxdı. Vaxtlarından da Netanyahu qayıtdı İsrailə hakimiyyətə və indi belədirlər. Vəziyyət gərgindir. İsrail, bugün deyilir, xəbər var ki, İranın bəzi obyektlərinə zərbələr endirilir. İranla düşmənçilik İsrail daxili siyasətində mühüm amildir. İsraillə düşmənçilik İranın daxili siyasətində mühüm amildir. Bunlar, bu mühüm düşmənçilik amilindən istifadə edilir. Bəs Azərbaycan buradadır. Bilirsiniz, ağıllı dövlət hansı bir ona aid olmayan münaqişədə iştirak etməməlidir. Nə dəxli yoxdur? İsrail besildir, güclü dövlətdir, nüvə dövlətidir, güclü ordusu var, güclü müttəfiqləri var, dünya dövlətlərinin, xalqlarının rəğbəti İsrailin tərəfindədir. İran demək olar ki, təkləmiyyidir. Oradakı bizim orada iştirakımız lazımdır.